Gününüz nura boyansın, hörmətli Azərilər, Azəri Neytral Sərt Millətsevərlər Birliyinin çoxsaylı üzvləri. Biz hal-hazırda Azəri Neytral Sərt Millətsevərlər Birliyinin oktyabr ayı üçün cari təşkilat iclasının video icmalına başlayırıq. Ən əvvəl nəzərinizə çatdırım ki, təşkilatımızın 7 daimi və 6 üzvlüyə namizədinin iştirakı ilə biz öz təşkilat iclasımızı keçirdik. Bu iclasda həmişə olduğu kimi cari və perspektiv məsələləri müzakirə etdik. Azəri Neytral Sərt Millətsevərlər Birliyinin rəhbəri, onun sədri İbrahim Azəri bəy, təşkilatın qarşıda duran vəzifələri və uzaq perspektivləri barədə üzvlərə, idarə heyətini təşkil edən şəxslərə müəyyən tapşırıqlar, göstərişlər və proqram xarakterli tövsiyələr verdi. İdarə heyətinin bu dəfəki müzakirələrində müxtəlif bölgələrə ezam etdiyimiz şəxslərin hesabatları dinlənildi, onların məruzələri ətrafında çıxışlar oldu. Bizim əvvəlki video icmallarımızdan bildiyiniz kimi, düşmən işğalından azad olunmuş torpaqlara biz öz üzvlərimizi ezam eləmişik və bizim üzvlərimiz həmin ərazilərdəki cari vəziyyət, azərbaycanlı əhalini maraqlandıran, yəni bu məsələlərlə bağlı maraqlandıran suallar, eyni zamanda işğaldan azad olunmuş torpaqlara qayıdışla bağlı düşüncələr, perspektivlər və fikirlər mövzularında da müəyyən addımlar atmışıq. Bizim həmin bölgələrə ezam olunmuş üzvlərimiz, bizim Azəri Neytral Sərt Millətsevərlər Birliyinin təmsilçiləri orada təbii ki, müxtəlif reportajlar, müxtəlif çəkiliş süjetləri hazırlayıblar. Bizim keçən dəfəki Asfer televiziyasında yayımlanan materiallarımızdan da siz bunların şahidi olmuşsunuz. Təbii ki, zamanı gəldikcə biz o çəkilən reportajları, hazırlanan süjetləri Asfer televiziyasının vasitəsilə deməli, geniş auditoriyaya təqdim edəcəyik. Bundan əlavə Azəri Neytral Sərt Millətsevərlər Birliyinin xaricdə yaşayan Azərilərlə iş üzrə müvafiq şöbəsində də planlar, perspektiv proqramlar hazırlanmış və bizim üzvlərimiz yaxın və uzaq xaricə ezam olunmuşdur. Hal-hazırda bizim müəyyən üzvlərimiz var ki, onlar Qərbi Avropada, müəyyən üzvlərimiz Rusiyada, şərq ölkələrində fəaliyyət göstərirlər və azərbaycançılıq təbliğatı ilə məşğuldurlar. Əlbəttə, onların da səfərlərinin bitməsindən sonra, ölkəmizə geri dönmələrindən sonra biz onların da hazırladıqları materialları təqdim eləyəcəyik. Bu barədə geniş məlumatlar verəcəyik. Elə fürsətdən istifadə edib onu demək istəyirəm ki, mən özüm də Azəri Neytral Sərt Millətsevərlər Birliyinin ideoloji katibi olaraq deməli, bölgələrdə təbliğat ezamiyyətində idim və öz təbliğat ezamiyyətimi müvəffəqiyyətlə yerinə yetirdim. Azərlik ideyalarını yaydım. Azərlik ideyaları ilə bağlı insanları, sosial qrupları, vətəndaşları maraqlandıran suallara, çoxsaylı proqram məzmunlu sorğulara cavablar verdim. Ancaq həmişəkindən fərqli olaraq mən bu dəfə ezamiyyətdən biraz tez qayıtdım.
Əlbəttə, bunun da səbəbi var. Bunun səbəbi isə ondan ibarətdir ki, Azəri Neytral Sərt Millətsevərlər Birliyinin oktyabr ayı üçün təşkilat iclasının mövsümü zamanı ayı daha bir əlamətdar hadisə ilə bağlı oldu. Belə ki, bizim təşkilatımızın sədri, onun rəhbəri İbrahim Həsənovun, İbrahim Azəri bəyin bu il oktyabr ayının hal-hazırda içərisində olduğumuz, yəni bu oktyabr ayının 8-də 60 yaşı tamam oldu. Əlbəttə, İbrahim Azəri bəy öz xarakteri və əxlaqı etibarı ilə xalqa yaxın, bütün obyektiv mənzərəni nəzərə alan bir insandır. Ona görə də o bizə təntənəli tədbirlərin keçirilməsi üçün icazə vermədi və bildirdi ki, hal-hazırda ölkədə iqtisadi vəziyyətin çətin olduğu, eyni zamanda şəhidlərlə bağlı müəyyən əhval-i ruhiyyənin olduğu bir vaxtda təntənəli tədbir keçirmək o qədər də məqsədə uyğun deyil. Və buna görə İbrahim Azəri bəy özünün 60 illik yubileyini elə ailəsi ilə, yaxınları ilə birlikdə qeyd elədi fərdi bir formada və bizə yəni geniş tədbirlər üçün dediyim kimi icazə vermədi. Amma oktyabr ayının 10-undan etibarən biz idarə heyətinin üzvləri belə qərara gəldik ki, təntənəli olmasa da müəyyən formatda biz İbrahim Azəri bəyin 60 illik ömür yolu ilə bağlı, həyat və fəaliyyəti ilə bağlı tədbirlər keçirək və biz bu tədbirlər silsiləsini davam etdirdik, onun həyat yollarını araşdırdıq və bununla bağlı müəyyən tədbirlər, proqramlar həyata keçirdik. Mən fürsətdən istifadə edib sizin nəzərinizə çatdırmaq istəyirəm ki, yubilyarımız İbrahim Azəri bəy, Azəri Neytral Sərt Millətsevərlər Birliyinin rəhbəri olmaqla bu sahədə çox produktiv və əməli işlər görmüş bir şəxsiyyətdir. Onun azərlik ideyaları ilə bağlı təbliğatı heç də 21-ci əsrə əsaslanmır. 21-ci yalnız 21-ci əsrdə olmuyor. Belə ki, İbrahim Azəri bəy hələ ötən əsrin 1982-ci ilindən başlayaraq Rusiyada təhsil aldığı dövrlərdə azərlik milli ideoloji cəryanını dirçətməyə başlamışdır və bununla bağlı o oxuduğu, təhsil aldığı ali təhsil ocağında müəyyən çətinliklərlə də rastlaşmışdır. Belə ki, mühafizəkar bir quruluş olan Sovet quruluşu, Sovet təbliğatı onun azərliklə bağlı ideyalarının məfkurəsinin qarşısını almaq üçün müəyyən təzyiq üsullarından istifadə etmişlər. Onlar bu barədə İbrahim Azəri bəyə müəyyən suallar vermiş və onu bu təbliğatdan çəkindirməyə çalışmışlar. Lakin İbrahim Həsənov, İbrahim Azəri bəy bütün bu təzyiqlərə baxmayaraq hələ ötən əsrin 82-ci ilindən başlayaraq Azərbaycan dövlətinin hüdudlarından kənarda öz azərlik missiyasını yerinə yetirməyə başlamışdır. Və tarix elə gətirmişdir ki, Azərbaycan müstəqillik əldə etmişdir. Müstəqillik əldə etdikdən sonra isə fikir və söz azadlığı, konstitusion hüquqlar İbrahim Azəri bəyə bu sahədə təbliğatı daha hüquqi, daha geniş amplada aparmaq imkanı vermişdir. Bunun nəticəsi olaraq elə 2018-ci ildə 2018-ci il avqust ayının 13-də
Bax, mənim hal-hazırda sizinlə ekran vasitəsilə təmasda olduğum məkanda Azəri Neytral Sərt Millətsevərlər Birliyinin qərargahında Azərlik məfkurəsinə bağlı olan insanlar yığışdı. Mən də onların içərisində idim və Azəri Neytral Sərt Millətsevərlər Birliyi bərpa edildi. Yenə deyirəm, yəni bu bərpa edildi. Bu hələ ötən əsrdə yaradılmışdı İbrahim Azəri bəy tərəfindən, ancaq bərpa edildi. Və bu müddət ərzində 2018-ci ildən, bax, 2021-ci ilə qədər olan müddət ərzində biz Azəri Neytral Sərt Millətsevərlər Birliyinin üzvləri, məxsusən idarə heyətinin 7 daimi, 6 isə üzvlüyə namizədi birgə fəaliyyətlər həyata keçirdik. Bu fəaliyyətlərin nəticəsi olaraq bizim, mən bunu əvvəlki çıxışlarımda da söyləmişəm, bax, bu rombumuz, romb formasında olan daha doğrusu nişanımız bərpa edildi. Azəri milli bayrağının bərpası həyata keçirildi. Yəni, bax, bütün bunlar bizim sədrimizin, birliyin rəhbəri İbrahim Azəri bəyin fəaliyyətinin parlaq sübutları və faktlarıdır. Onu da qeyd etmək istəyirəm ki, yubilyarımız Azəri Neytral Sərt Millətsevərlər Birliyinin rəhbəri İbrahim Azəri bəyin 60 pillədən ibarət olan, artıq 61-ci pillədə qədəm qoyub, yəni bu 60 pillədən ibarət olan ömrünün bütün yaş mərtəbələri Azərbaycan xalqı üçün, Azərbaycan cəmiyyəti üçün, Azərbaycan ziyalı ictimaiyyəti üçün çox produktiv, çox əhəmiyyətli, çox yadda qalan bir ömür olmuşdur. Bunları deməkdə əlbəttə mənim əsasım var. Çünki elə biz keçən dəfə öz video icmalımızda sizin nəzərinizə çatdırdıq ki, İbrahim Həsənovun Tarix Laboratoriyası adlı növbəti kitabı işıq üzü gördü və bu kitabdan əvvəl onun Tarixə Baxış kitabı işıq üzü gördü. Bu iki kitabı İbrahim Azəri bəy qələmə almaqla Azərbaycan xalqına, Azərbaycan ictimaiyyətinə və ən başlıcası Azərbaycan tarixinə böyük tövbə verdi. Bax, 60 hələlik pillədən ibarət olan bu ömrün görün nə qədər səmərəli, nə qədər produktiv bir nümunəsidir İbrahim Azəri bəyin ömrü, həyatı. Ancaq dediyim kimi, o insan olduqca təvazökar bir insandır və özü haqqında ümumiyyətlə təriflərin söylənilməsinin qəti əleyhinə olan bir insandır. Ona görə də hətta bu adi tədbirlərimizin özündə belə o xoşlamırdı ki, həddən artıq biz onu tərifləyək. Amma təbii ki, biz yəni müəyyən sualları verirdik ona, cavabları alırdıq. Möhtərəm Azəri Neytral Sərt Millətsevərlər Birliyinin çoxsaylı üzvləri. İbrahim Azəri bəyin 60 illik yubileyi ilə bağlı rəsmi, yəni tədbirlərlə yanaşı, haradasa daxili auditoriyaya hesablanan tədbirlər də həyata keçirilib. Bu tədbirləri əlbəttə biz geniş planda kütləvi informasiya vasitələrində işıqlandırmırıq. Çünki yubilyar özü bunun əleyhinədir. Ancaq buna baxmayaraq, mən bir ideoloji katib olaraq, həm də Asfeor televiziyasının aparıcısı olaraq İbrahim Azəri bəyə şəxsi müstəvidə müəyyən suallar vermişəm. O isə mənə o suallara müvafiq olaraq müəyyən cavablar verib. Bax, bu sual-cavab bizim bir video materialımızda öz əksini tapıb. Mən istərdim ki, elə bu məqamda biz məhz həmin video materiala
tamaşa eləyək. İndi isə növbə yetişdi mənim sizə verəcəyim son suallara. O suallara ki, onları siz ikilikdə cavablandırmalısınız, düzdür. Tədbirlər çərçivəsində, ziyafət masası arxasında siz suallara cavab vermişsiniz. Ancaq bu suallar o suallardır ki, məhz ikilikdə cavablandırasınız və sizin ömrünüz 60, ömrünüzün 60 pilləsi var hal-hazırda və bu 60 ili 6 onluğa böldüm. 6 dənə sual verəcəyim sizə, İbrahim Nazəli bəy. Verə bilərəm mi sualları? Buyurun, buyurun Sədar Nazəli. Çünki buyurun, siz elə bir insansınız ki, sizin boynunuza qoymaq çox çətindir nəyisə. Heç razı da olmurdunuz ki, sizdən bu sahibəki ötürür. Dizinə qalsa Sədəbdə yetərincə suallarınızı vermişsiniz. İndi son 6 sualı da verin, konkret ne cavablandıraq. Bundan da başa çatıraq söhbətimizi. Bizim elə suallar var ki, cavablandırmışsınız. Amma o bir sirdir, onu tamaşaçılar bilmirlər. Onlar bir sələki saxlanmışıq, vaxtı vədəsi gələndə o cavabları verər. Nəsə suallara keçək. Birinci 10 illiklə başlayaq. Ömrünüzün ilk 10 illiyi, yəni 1961-ci ildən 1971-ci ilə qədər olan dövrümdə hansı mühüm əlamətlər, hadisələrlə, epizodlarla yadınızda qalır? Mənə elə gəlir ki, Sərəf, hər bir insan həyatı boyu hər ötən ilə özü üçün atçot verməlidir. Özü üçün hesabat verməlidir ki, hansı işləri eləyib və hansı işləri eləməyib. Bunun da əsasında birinci 10 illiyi götürsək, yəni mən 10 yaşına qədər. Bəli, mənim yaddaşımda qalan ən böyük məsələ, yəni təsirat budur ki, İlk dəfə olaraq SSR-nin o vaxt zamanlarında 7 yaşında məktəbə gedirdilər uşaqlar. Yəni 67-ci ildə mənim hələ sentyabr ayının birində 7 yaşım tamam olmamışdı. Buna baxmayaraq məni məktəbə danışdırdılar kənddə elə bilinə kimi kənd həyatında olduğuna görə. Məni yəni demək istəyirəm ki, onda ilk dəfə olaraq mənim alan Allah ölənlərinizə rəhmət eləsin, rəhmətli səltənət mənəm. Mənim əlimdən tutaraq məktəbə apardı. Və birinci sinifdə o mənim yadımda qaldı ki, mən elə bilirdim ki, nənəm də məndən dərs oxuyacaq, yanımda oturacaq. Ancaq o çölə çıxanda, mən də onunla bərabər çıxmaq istəyirdim və deyirəm, otur mənim yanımda da, indi uşaqdım. Onda Allah ona da rəhmət eləsin, mənim ilk müəlliməm Ziniyyət müəllimi olub. Ziniyyət müəllimə qayıtdı, dedi ki, yox, mən sizə dərs keçəcəm, valideynləriniz çöldə dayanacaq. Mən bu xonda ilk dəfə elə bildim ki, nənəm çöldə dayanıb məni gözləyir. Birinci 45 dəqiqə qutarandan sonra çölə çıxanda nənəmi görməyəndə mənə ağlamaq tutdu. Ki, hə, nənəm yoxdur. Amma onda mənə dedilər ki, onlar hamısı direktorun kabinetindədir. Dərs qutarandan sonra sizi qarşılayacaqlar. Həqiqətən də dərs qutarandan sonra çıxdıq. Nənəm qucaqlarını açıb, rəhmətlik, məni qarşıladı. Bağrına bastı, öpdü və dedi ki, bəli, mən səni gözləyirdim. Düzdür, mən sonradan böyüyəndən sonra mənə aydın oldu ki, çoxlar direktorun kabinetində olmayıblar. Kənddə hərə öz işinin dalınca qayıdıb və biliblər ki, falan saat uşaqlar çıxacaqlar bizi qarşılamaq üçün. Bu, mənim yaddaşımda qalan birinci 10 illikdə ən gözəl, ən unudulmaz xatirə budur. Bilirsiniz, sizə sual vermək olduqca çətin prosesdir. Çünki siz filosof olduğunuzda, məsələn, indi mən tərəddüd hissi keçirirəm. Niyə soruşsanız? Çünki ikinci sual da eyni məzmunda olacaq. Yəni belə ki, 1971-ci ildən 81-ci ilə qədər olan müddətdə bəs hansı mühüm hadisələr, epizodlar yadınızda qalır? Üç sözündən ikinci 10 illikdən. İkinci 10 illikdən. Bəli, ikinci 10 illikdən mən 10 dəfələrlə fikirləşmişəm. Heç bu suallarsız, yəni mən daima özüm tək olanda onları sual vermişəm. Mənim xatirəmdə qalan, mən orta məktəbi 1978-ci ildə qutarmışam. 1978-ci ildə qutaranda ölənlərinizə rəhmət, rəhmətli atamla ilk dəfə olaraq o vaxtı Zəngilan rayonunun hələ ermənilərin əlində deyildi, yəni bizim özümüzündür, dağıdılmamışdı. Biz o vaxtı Cəbrayıl rayonundan getmişik Zəngilanın Mincivanı stansiyasına, oradan Bakıya gəlmişik qatarla. Demək olar ki, düzünü desək, mən ilk dəfə qatara minmişəm.
Qatar görmüşəm o vaxtda, yəni Qatar həyatı görmüşəm, içərisindən görmüşəm. Elə belərdə görmüşdüm. Baxmayaraq 17 yaşımda ancaq heç vaxt Qatara minməmişdim. Çünki heç ara getməmişdim, maşınla getmişdim. Bəli, Bakıya gəlmişik, atamla birlikdə onunla bir kupedə qalış olmuşuq. Yanımızda yoldaşlar da vardı, bir iki nəfər də kişi xeylağı vardı, bizlə gəlirdi. Onlarla söhbətlər, onlar atamla çox ətraflı söhbətlər edirdilər. Biləndə ki, mənim atam tarixçidir. Xeyli tarix söhbətləri oldu. Bəli, onlar sanki bir evrika kimi olurdu bu söhbətlər onlar üçün. Ancaq mən onları eşitmişdim atamla dəfələrlə belə söhbətləri. Bizim millətimiz haqqında, xalqımız haqqında, dövlətimiz haqqında, dövlətçiliyimiz haqqında. Yəni demək olar ki, bütün gecəni yatmadan, bilmirəm, bəlkə də o vaxt mentalitet belə idi ki, yatmaq bir balaca düzgün deyildi yada adamın yanında. Bütün gecəni Bakıya qədər söhbət ediblər. Mən də o həmin o söhbətə qulaq asmışam. Hərdən birdən də demək olar ki, verilən suallara cavab vermişəm. Bu xatirəmdə qalan oldu. Onda növbə gəlir çatır 3-cü 10 illiyə. 1981-ci ildən 91-ci ilə qədər olan müddətdə bəs hansı epizodlar, hansı hadisələr sizin yaddaşınızda isal? Deməli 91-ci ilə də 81-dən 91-dən 81-dən 91-ci ilə qədər olan mənim yaddaşımda qalan ən episodik məsələlərdən biri özümün sərbəst həyata atılmağım və ilk olaraq, ilk dəfə olaraq fikirləşməyim ki, mən necə eləməliyəm ki, mənim, yəni siz bildiyiniz kimi atam müəllimidir, müəllimin aldığı əmək haqqı ilə uşaq oxutmaq çox çətin idi, vəziyyət və bilirdim. Mən o vaxtı, yəni hələ birinci kursda mən gəlib imtihan verib, mənim birinci oxuduğum institut Azərbaycan İnşaat Mühəndisləri institutu olub. Yəni mənim birinci təhsilim olub və həmin onun ilk illərini Azərbaycanda mən olarkən hələ Rusiyaya getməmişdən əvvəl o vaxtı mən fikirləşdim necə deyim əlavə gəlir olsun. Mən düzünə qalanda çox yaxşı oxuduğuma görə və əl qabiliyyətim də yaxşı olduğuna görə o vaxtı çizkinə fənni, yəni rəsmi xətt fənni vardı. Həmin rəsmi xəttdən bizə dərs keçirdilər. Onlar böyük vatmanlarda işləyirdi və mən ilk dəfə olaraq orada bizlə paralel oxuyan bir nəfər oğlan vardı. Yadımdan çıxmadı. Ya Hüseyindir, ya Həsəndir, belə bir adı vardı. O, onun əl qabiliyyəti olmadığına görə o məndən xahiş elədi, mən onu çəkdim və ilk dəfə olaraq o vaxt mən Rusun puluyla qırmızı 10-luq, 10 rubl qazandım. Və 10 rubl demək olar ki, SSR-in vaxtında çox böyük bir puludur. Bax, o mənim yaddaşımda qalıb, mənim ilk əmək haqqım kimi, ilk zəhmətim kimi. Və ondan sonra elə təhsil alan müddətdə istəyir burada olsun, istəyir Rusiyada olsun, harada olubsa, yəni bir Allah şahiddir ki, mən özümü dolandırmışam. Yəni müxtəlif yollarla, hər bir yola əl atmaqla, işləməklə, yəni bir söhbət burada oğurluqdan, əyrilikdən getmir. Yəni zəhmət sayəsində özümü dolandırmağı bacarmışam. Bu da mənim yadımda qalan oldu. İlk əmək haqqı. Üçüncü 10 illik də, yəni ki, bu epizodda yaşanmışdı. Onda növbə 4-cü 10 illiyə keçir İbrahim Azər bəy. 4-cü 10 illik hansı əlamətdar hadisə ilə epizodda? 4-cü 10 illik də mənim üçün tamamilə aydındır. Yəni siz bildiyiniz ki, mənim iki övladım var. Allah sağ olsun. Mənim heç vaxt yadımdan çıxmaz. Birinci övladım Rafael'in dünya göz açması, yəni o 10 fevral 1992-ci ildə anadan olub, mənim üçün ən xoş gün olub. Və ikinci övladım mənim qızım da həmin 10 illikdə doğuldu ondan, yəni o da Rafael'lə ay fərqində 3 gün fərq eləməklə, hətta bizim Alov rəmzi biz olan ayın 13-ünü göstərməklə, 13 fevral 1996-cı ildə olub. Bəli, bu iki övladımın həyata gəlməsi indi ki, mənim gözümün qabağındadır və mən onda keçirdiyim hissləri sözlə ifadə edə bilmərəm. Yadımda qalan bax o iki hadisə tamamilə mənim yaddaşımdadır. 5 rəqəmi belə götürdükdə bir bağlayıcı rəqəmdir, haradasa götürsək. Nəhayət 5-ci ömürlük gəlir İbrahim Azər bəy. Yəni 2001-dən 2011-ci ilə qədər olan bəs bu müddətin əlamətdarı müddət? Mənim deməli, beynimdə qalan məsələlərdən iki məsələ qalıb.
Ancaq mənə elə gəlir ki, onun ikinci məsələsini istəməsəm də, birinci məsələni demək bəs eləyər. Ölənlərinizə rəhmət olsun. 5 yanvar 2007-ci ildə mənim atam rəhmətə gedir. Həmin gün mənim keçirdiyim hisslər, mənim vəziyyətim heç bir sözün ifadə olunan deyil. Və ona görə də heç ikinci yaddaşımda qalan məsələni heç deməsəm də olar. Bəli, iki hadisə var. Yəni, onun biri mənim üçün çox xoş olub. Yəni, o biri hadisə. Ancaq birinci hadisə atamı rəhmətə getdiyinə görə mən onu heç istəmirəm ki, ikinci bir hadisə ilə onun səviyyəsini, o ağrının səviyyəsini və yaxud da ki, o hadisənin səviyyəsini kölcə salam. Elə atamın rəhmətə getməsi məsələsi mənim üçün ən ağır və yadda qalan hadisə olur. Bu olub 2007-ci ildə 5 yanvarda. Bəli. Nəhayət gəldik son 10 illiyə. 2011-ci ildən 2021-ci ilə qədər olan müddətdə, yəni 60-cı 10 illik. 10 illiklə bağlı nə deyə bilərsiniz? 10 illiklə bərabər yenə də mənim yaddaşımda qalan, özünüz bilirsiniz ki, belə bir söz var, yəni mənim rəhmətli atam təmişə deyərdi ki, ailəsini, valideynlərini, evini, işini sevməyən insan heç vaxt vətənini, torpağını sevə bilməz. Yəni, torpaq vətən hamısı ailədən başlayır. Ailəyə olan münasibət torpaq sevgisini, dövlət sevgisini, vətən sevgisini sanki gözü kimi göstərir. Yəni, mən bütün verdiyiniz o əvvəlki suallarda qeyd eləmişəm, vətən haqqında, torpaq haqqında. Ancaq bu son 6 sualda, bu şəxsən mənim özümə verildiyinə görə yenə də onu qeyd eləməliyəm ki, yenə də bildiyiniz kimi mənim övladım, oğlum, birinci mənim obri onluğuma düşdüyündən ki, orada universitetə girib, bəli, öz gücünə girib, yəni özü hazırlaşmadan, yəni ancaq öz qüvvəsinə, heç bir müəllim yanına getmədən, çox yüksək seviyyədə yəni universitetə girmişdi, hüquq fakültəsinə, Azərbaycan Dövlət Universitetinin Rus sektorunu qutarıb, bəli, 13-cü ildə hüquq fakültəsini qutardı. Və əskərliyə ilə qutarmaqla da əskərliyə getdi, əskərliyinin Naxçıvanda çəkdi. Yəni, orada hadisələr o qədər çoxdur ki, mən onu yəni ayırmaq istəmirəm. Ancaq mənim üçün yenə də ən belə həyəcanlı məsələ onun əskərliyə getdiyi vaxt idi. Bəli, mən fəxr edirdim və oğlum da onun Allah şahididir və evdə də ki, mən heç vaxt fikirləşməmişəm ki, hansı yollansa mən oğlumu əskərlikdən yayındırım. Və evdə də o söhbət ola bilməzdi. Mənim oğlum heç Allahın ixtiyarına bıraxdıq, düşdü Naxçıvana. Yollar bağlı olmağına baxmayaraq getdi Naxçıvana, bəli. Orada bir illik əskərlikdə olub. Çox dedikən, belə komandirlərin də rəğbətini qazanmaqla belə bir əskərlik keçirib. Bəli, onun əskərlikdən qayıtması, əskərliyə getməsi, əskərlikdən qayıtması, onların hamısı mənim yadımdadır və qızımın universitetə girməsi, filologiya fakültəsinə o da girib bildiyiniz kimi qutarıbdır. Düzdür, 2017-ci ildə mənim qızım qutarıb, onları 13-cü ildə düzdür. Rafayla onun arasında 4 il fərq var. Ancaq onlar da mənim üçün, yəni o iki övladımın nailiyyətləri mənim üçün çox böyük sevincli olub, mənim yadımda qalıb. Mən elə gəlir, onu bir sözlə demək mümkün deyil. Ona görə də mən 6-cı sualın ətrafında çox dayandım. Yəni mənim övladlarımın universitetə girməkləri, düzdür, Rafayla bəyat dediyim kimi 2009-cu ildə universitetə girmişdi. Sonra görə də onu qeyd eləmədim ikinci hadisə kimi. Onu da qeyd eləsək və 2013-cü ildə qutarması, qızımın universitetə girməsi, 2017-ci ildə, 2018-ci ildə magistratura qutarması, bunların hamısı mənim üçün bir ata kimi çox sevinç gətirir və yaddaşıma həkk olunur. Və olan başqa hadisələrin hamısı o hadisələrin yanında ikinci dərəcəlidir mənim üçün. Bu qədər. Sonra mənə elə gəlir ki, bu suallarla bəhs edək. Çünki təəccüb bu suallardan mənəcə həqiqətən bizim nə qədər elə soruşur. Ən son suallarımı da verdiyim, ancaq yenə də qeyd elədiyim kimi bu daxili auditoriya. ASMP-nin üzvləri üçün. Mən istəməzdim ki, mənim adicə bu hisslərim, söhbətlərimin hamısı hər hansı bir Azəri çalaq. Adı Azərbaycanlı, özü Azərbaycanlı olmayan, Azərbaycanlı adına, şərəfinə, ləkə gətirən insanların qulaqlarına çatırsın. Çünki siyasət elə bir şeydir ki, həmin siyasətdə sanki
Hohohonu sevirlər. Vırhavuru sevirlər. Təmkinlə danışmağı, daxili hisslərin açılması kütlələri qan eləmir. Haki sevilir həmişə kütlələr tərəfindən. Ona görə də mən sizə əvvəldən dediyim kimi, məclisdə də dediyim kimi bu söhbətlərin hamısı ancaq daxili auditoriya üçün. Təbii ki, siz başqa suallara da cavab vermişsiniz, ancaq onları biz açıqlamırıq. Yəni, daxili auditoriya üçün. Yox, burada bilirsən, Sərraf, nədən söhbət gedir? Da indi səmi söhbət elədik, mən də səmi cavab verdim. Yəni, bu səmi cavablar səmiyyəti başa düşən, dərk edən insanlar üçündür. Mən ona görə deyirəm, yoxsa orada nə var ki, mən nə danışmışam ki, bir dövlət sirraşmamışam, bir daxili sirraşmamışam. Ürək sözlərimi deymişəm, ancaq onlara qanan beyinlər lazımdır ki, nədən söhbət gedir və onlar Azərbaycanlıq beyinlər üçün deyil. Onlar torpağını, vətənini, elini, obasını, ən birincisi ailəsini, uşağını sevən insanlar üçündür. Ona görə də biz Azərbaycan Etiraz Sərt Millətsevərlər Birliyinin çoxsaylı üzvlərinin adından sizə təşəkkür edirik. Bir daha sizin 60 illik yubileyinizi ürəkdən təbrik edirik. Arzunuz budur ki, həyatda qəlbinizdə, ürəyinizdə nə arzular varsa hamısını yetişəsiniz. Sağ olun. Mənə elə gəlir ki, Allah Taala ömür versə, əgər bir onluğu da mən başa vura bilsəm, mən əminəm ki, bu sual mənə verilsə və çox böyük məmnuniyyətlə deyəcəm ki, mənim yaddaşımda qalan ad günümdən 3 gün sonra, yəni bugün ayın 10-u nəzərə alsaq ki, ayın 10-udur, 3 gün sonra mənim kollektivimin, mənim silahdaşlarımın, mənim necə deyirlər, həm söhbətlilərimin, ASMP-nin üzvlərinin mənimlə olan oturmağı, durmağı, yeməyi, içməyi söhbətləridir və bu mənim yaddaşımda əbədi həkk olunacaq. Və əmin olun ki, əgər belə bir fürsət mənə düşsə, mütləq Allahın köməkliyinə başqa bir bədbaxçılıqlar, başqa bir pis hadisələr mənim imenoy özümün, ailəmin başına gəlməsə və mən sizə söz verirəm ki, birinci olaraq bunu mən qeyd edəcəm ki, mənim yaddaşıma həkk olunan 7-ci onluqda bax, belə bir hadisə olur. Bəli, biz onsuz da ayın 11-dəndir ki, yəni bu tədbirlərlə məşğuluq, bu tədbirlərə başlıq dalaşır bizlərimizin. Çox gözəl, İbrahim Azəri bəy, bir daha təbrik edirik. Sağ olun, Allah sizdən razı olsun. Hörmətli Azəri Neytral Sərt Millətsevərlər Birliyinin üzvləri. Əlbəttə, baxdığınız bu video materialda 6 sualın cavabı verildi. Ancaq bizim o 6 sualdan əlavə müəyyən suallarımız da olub. İbrahim Azəri bəy həmin suallara da cavab verib. Amma biz bütün bu cavabları sizə təqdim etmək fikrində deyilik. Çünki belə düşündük ki, həmin cavabları biz öz arxivimizdə saxlayaq. O cavabları ki, onları sizə təqdim eləməmişik. Və zamanı gəldikcə həmin cavabları sizlərə öz verilişlərimizdə təqdim edəcəyik. Beləliklə, Azəri Neytral Sərt Millətsevərlər Birliyinin oktyabr ayının 13-ü üçün həyata keçirilmiş təşkilat iclasının video icmalını yekunlaşdırmaq üzrəyik. Yekun nöqtədə onu nəzərə çatdırmaq istərdim ki, biz bir təşkilat olaraq öz nizamnaməmizi, öz proqram sənədlərimizi əldə rəhbər tuturuq. Əlbəttə, bu sənədlərdə Azərlik ideologiyası, Azərbaycançılıq müfkürəsi bir qırmızı xətlə keçir və biz öz üzvlərimizdən bu tələblərə əməl etməyi, necə deyərlər, tələb edirik. Həm də düşünürük ki, hal-hazırda istər beynəlxalq, istərsə də qlobal planda yaranan siyasi mənzərələrə münasibətdə biz olduqca həssas mövqe tutmalıyıq. Regionda, o cümlədən qlobal aləmdə baş verən hadisələrə bizim üzvlərimiz rasional, ölçülüb biçilmiş, səlist, məntiqi düşüncəyə əsaslanan reaksiyalar verməlidirlər və şərhlər, cavablar, nümayiş etdirməlidirlər. Bu baxımdan Azəri Neytral Sərt Millətsevərlər Birliyinin
oktyabr ayının 13-nə olan təşkilat iclasında qərara alındı ki, təşkilat üzvləri öz siyasi şuurlarını daha da inkişaf etdirməlidirlər, siyasi savadlarını daha da artırmalıdırlar və qlobal, o cümlədən lokal hadisələrə münasibətdə fəal mövqeyi qoruyub saxlamalıdırlar. Bu barədə təşkilatın sədri İbrahim Azəri bəy bizim üzvlərimizə müəyyən tapşırıqlar və göstərişlər vermişdir. Bu göstərişlər, bu tapşırıqlar idarə heyətinin, rəhbər qanadının təbii ki, diqqətindədir. Biz ona görə də belə düşünürük ki, bizim təşkilat iclasımız yenə də nizamnaməmizə uyğun olaraq ayın 13-nə təyin edilsin və qərar qəbul olunub. Noyabr ayının 13-də 2021-ci il tarixində Azəri Neytral Sərt Millətsevərlər Birliyinin növbəti təşkilat iclası keçiriləcəkdir. O ki, qaldı digər məsələlərə, digər perspektivlərə. Bunlarla bağlı təbii ki, biz iclasdan kənar, iclas qurtardıqdan sonra da ümumiyyətlə bütün fəaliyyətimiz müddətində fikir mübadilələri aparırıq. Bu fikir mübadilələrində nəinki ölkə hüdudlarında, ölkə hüdudlarından kənarda olan Azərlik məfkurəsinin daşıyıcıları da bizimlə fəal münasibətlərdə olurlar. Yeri gəlmişkən onu da xatırladım ki, Azəri Neytral Sərt Millətsevərlər Birliyinin xarici ölkələrlə əməkdaşlıq sahəsində də müəyyən addımları var. Bu addımlar son dövrlərdə daha da güclənir. Biz müxtəlif ölkələrdən olan məfkurə dostlarımızla öz əlaqələrimizi intensivləşdiririk. Bununla bağlı təbii ki, qarşıda da bizim müəyyən tədbirlərimiz var, müəyyən perspektivlərimiz vardır. Möhtərəm Azərilər, Azəri Neytral Sərt Millətsevərlər Birliyinin üzvləri. Həmişə olduğu kimi, nizamnaməmizə uyğun olaraq biz öz təşkilat iclasımızı yekunlaşdırdıqdan sonra Azəri Neytral Sərt Millətsevərlər Birliyinin qərargahının həyətində tonqal qalıyırıq və bizim 13 dilli, 13 şöləli alovumuzu nümayiş etdiririk və bu alova etiqadımızı göstəririk. Bu gün də belədir. Hal-hazırda video icmalı yekunlaşdırırıq və bundan sonra isə biz nizamnamədə nəzərdə tutulmuş qaydada öz tonqalımızı qalıyıb 13 dilli alov şöləsini nümayiş etdirəcəyik və ona etiqad edəcəyik. Onüç dilli şöləmiz gələcəyimizi işıqlandırsın, nurlandırsın.